Gece saatlerinde Ağstafa rayonunda Mercedes iri buynuzlu heyvanları vurub. Hadisə Bakı Qazaq Gürcüstan avtomagistralının Tağ Kəsəmən kəndinin ərazisindən keçən hissəsində qeydə alınıb. Mercedes markalı avtomobil yolu keçən iki iri buynuzlu heyvanı vuraraq öldürüb. Məlum olub ki, 99GC768 dövlət nömrə nişanlı avtomobili idarə edən sürücü Qazaq rayon sakini Yusipov Yusif Namiq oğludur. Hadisə zamanı nəqliyyat vasitəsində tək olan sürücü gün-gün xəsarət alıb. Hadisə yerinə gələn yol patrul xidmətinin əməkdaşları qəzanın baş vermə səbəblərini araşdıraraq müvafiq protokol tərtib ediblər. Yol patrul xidmətinin inspektorları bildirib ki, gecə vaxtı bu kimi qəzada sürücü sürət həddini aşmayıbsa, günahkar heyvan sahibləri olub. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsində araşdırma aparılır. Kəmran Əskibaralı, Cabir Məmmədov, Səs TV, Ağstafa.